Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün isə Xırdalan şəhərində, parkın yaxınlığında, prospekt yolun hardasa bir 100 metrliyində belə bir iki otaqlı, tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz gördüyünüz kimi tam təmirli evdir. Qazı, suyu, işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdədir. Gördüyünüz qapı evimizin giriş qapısıdır. Evə daxil olduqda burada sağda mətbəximiz yerləşir. Bura evimizin sanuzelidir. Burada yerləşir evimizin qonaq otağı. Belə bir işıqlı, geniş qonaq otağı var. Evimizin həyəti yoxdur, bəri başdan deyim, biləsiz. Yeri laminatdır, divarlarına aboy vurulub. Pəncərənin önü açıqdır, heç bir maneə kəsmir. Evimizin start və qiyməti 38 min manatdır. Real müştəriyə endirim olunacaq. Yerləşdiyi yeri bir daha təkrar edirəm. Xırdalanda Avpak Yaşayış Kompleksinin yaxınlığında yerləşir. Prospekt yola çox yaxındır. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın.